Keçmiş məcburi köçkünlərin bərpa edilən və yenidən qurulan Laçın rayonunun Zabux kəndinə növbəti köçü baş tutub. Bakı və Sumqayıt şəhərlərindən Abşeron rayonundan köçürülən 16 ailə dekabrın 15-də Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola düşüblər. Bununla da Laçın rayonunun Zabux kəndinə köçürülən ailələrin ümumi sayı 146-ya çatıb. Xatırladaq ki, Zabuxa ilk köç bu il avqustun 25-də baş tutmuşdu. Ama geri kalmışlar.